Azərbaycanda yeni ailə institutu yaradılır. Qəzər xəbər xəbər verdi ki, himayədar ailə adlanacaq layihə 3 mərhələdən ibarət şəkildə həyata keçiriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin övladlığa götürmə şöbəsinin müdiri Fərad Ələkbərov bildirib ki, məqsəd uşağın hansısa müəssisəyə düşməsinin qarşısını almaq, onun ailə mühitində yaşamasını təmin etməkdir. Himayədar ailələrə himayəyə götürdükləri hər uşağa görə aylıq və onlara mövsümü geyim alınması üçün hər rübdə bir dəfəlik maliyyət veriləcək.